Efirdə Obyektiv verilişidir. Bu dəfə də mövzumuz aktualdır. Qəhrəmanlarımızın məşğulluğuna birgə dəstək olaq devizi altında məşğulluq marafonuna start verildi. Məqsəd isə qazilərimizi və şəhid ailəsi üzvlərini yeni iş yerləri ilə təmin etməkdir. Verilişimizdə bu barədə daha təfərrüatlı danışacağıq. Məşğulluq marafonu şəhid ailəsi üzvləri və vətən müharibəsində yaralanmış qazilərin məşğulluğunun daha operativ təminatı məqsədi ilə başladılıb. İşə götürənlər marafona necə qoşula bilərlər? Gəlin əvvəlcə bu barədə danışım. İşə götürənlər Dövlət Məşğulluq Agentliyinin saytına daxil olaraq layihələr bölümünü seçməli, daha sonra məşğulluq marafonu bölməsinə daxil olmalıdır. Müvafiq bəndləri doldurduqdan sonra artıq işə götürən qeydiyyatdan keçmiş olur. Marafona start verildiyi 10 iyun tarixindən bugünə qədər artıq 170-ə yaxın işə götürən 600-dən çox vakansiya təqdim edib və artıq 20-yə yaxın bu kateqoriyadan olan şəxslər marafon çərçivəsində işlə təmin olunmağa başlayıblar. Bölgə müdürü, yəni ərazi üzrə, Sabunçu bölgə müdürü. Yaxşıdır, yəni narazı deyiləm. Mən bir dənə çox sual deyərdim şirkət rəhbərinə ki, həqiqətən də bizə yəni mənəvi dəstəyin heç vaxt əsirgəməyib. Təsəvvür edin, bu adamlar 44 gün ərzində deyək ki, 30 il müddətinə bütün Azərbaycan xalqının bir həsrətdə olduğu bir sevincə, bir ana qovuşdurubsa və düşünürəm ki, nəinki biz, hər bir Azərbaycan əsqası vətəndaşı, hər bir iş adamının borcudur ki, bu kimi insanlara hər bir an, hər yerdə mənəvi dəstək olsun. O baxımdan biz də öz dəstəyimizi göstərdik və qeyd etdiyim kimi biz marafona qədər real olaraq 4 nəfər ikinci Qarabağ müharibəsi iştirakçısı və marafon başlayandan sonra artıq 3 nəfəri rəsmi olaraq xüsusilə də bölgələr üzrə. Əyani misal olaraq dedim kimi Ağcabədi, İmişli və Rəngalan bölgələri üzrə biz onları işə qəbul etmişik. Biz merchandiser, fəhlə vəzifəsi, eyni zamanda sürücü yanında ekspeditorlar deyirlər. Bugün yəni onlar həmin orada əmək haqqı da kifayət qədər yüksəkdir. Deyək ki, digər biz məsələn şirkətlərlə müqayisədə və orada limit yoxdur. Niyə limit yoxdur? Baxın, əgər həqiqətən o müharibə iştirakçısı da biz ona limit qoymuruq. Biz mütləq əlavə şirkət rəhbərinin xüsusi tapşırığı və əlavə vakant yeri açılır. Əgər bax, deyək ki, bugün şirkətdə, məsələn, sürücü yanında ekspeditor vəzifəsi 4 nəfərdir. Yerimiz var, vakansiya düzdürmü? Əgər əlavə olaraq 2 dənə qazi və yaxud şəhid ailəsi üzvüsü müraciət eləmişsə, mütləq ki, orada şirkət rəhbərinin tapşırığına müvafiq olaraq yeni ştat açılacaqdır və o şəxslər mütləq işlə təmin olacaq. Yəni, əlbaş geri qaytarılmaq ola bilməz. İşlə təmin olunan digər qazimiz isə 22 yaşlı Azər Cahangirovdur. Mən 27 sentyabrda mənə zəng gəldi evimizə. Saat 6 radələrində vayinkomatdan. Getdim vayinkomatda sənədlərimi falan apardım. Orada məni cəfə bölgəsinə yolladılar və 44 günlük müharibədə qalib gəldik. Və qayıtdıqdan sonra mən dizayner, interior dizayner işindən məşğul oluram. Məşğulluq idarəsinə məktub yazdım. Onlar məni hüquqlu holdingdə işləməyə təklif etdilər və mən gəldim. Burada iş qrafikləri və müştərilərlə işləmək və kollektivlə münasibətlər daha yaxşıdır və təcrübə qazandırdı mənə bunlar. İşimi sevirəm, hər şey gözəldir. Qeyd edək ki, bu layihəyə hətta qardaş Türkiyədən olan iş adamları da qoşulublar. Həmin iş adamlarından biri Yılmaz Okuklu Obyektivə müsahibəsi zamanı bildirdi ki, layihə qazi və şəhid ailəsi üzvlərinə əl çatanlığı təmin etmək üçün olduqca təqdirə layiqdir. O bildirdi ki, həmin kateqoriyadan olan şəxsləri iş yerləri ilə təmin etmək üçün əlindən gələni əsirgəməyəcək. İndi hələlik 3 fəaliyyət növündə müraciət yazmışıq, amma ilərləyən zamanlarda inşallah iş kalitəsi, iş keyfiyyəti beklədiyimiz səviyyədə olanda bunu inşallah yüzlərə ulaşdıracaq. Bizə bu məsələ ilə bağlı müraciətlər oldu. Hal-hazırda biz onları bizim Türkiyədə çıraqlıq deyirlər, çıraqlıq müddətinə. Onların yetişdirilməsi ilə bağlı birini sürücü olaraq, gecə bəkçisi olaraq və digər satıcı, pazarlamacı mənasında artıq götürmüşük. Artıq təcrübə keçirlər. Ümid edirik ki, o yeri bizim bəkləntimiz doğrusunda dolduracaqlar və biz də onlarla bərabər iş birliyinə başlayacaq. Qəbul etməmiz gərəklidir ki, onların Azərbaycanın bağımsızlığı uğrunda ortaya qoyduqları əmək çox böyükdür. Və istər onların almış olduğu fiziki yaralar, istər manəvi, psixolojik
travmalar bizim daha hassas onlara karşı olmamıza məcbur edir. Biz de ona göre de mən özümü de iş adamlarını da onlara karşı çok hassas davranmağa, çünkü unutmamalıyıq ki biz onlara borçluyuq. Ve onların çok hassas davranmasını istəyirəm ve onları elimizden geldiği kadar yetiştirip Azerbaycan ictimaiyyətinə en üst pillelerde kazandırmağa bir iş adamı kimin özüme borç bilirəm ve tövsiye edirəm. 44 günlük vətən müharibəsində olduğu kimi bugün də milli birliyin var olduğunu şahid oluruq. Qəhrəmanlarımızın məşğulluğuna birgə dəstək olaq deviz altında keçirilən marafona elə ilk gündən böyük maraq var. Aksiyaya qoşulan şəhid ailəsi üzvləri və vətən müharibəsində yaralanmış qazilərin məşğulluğuna dəstək vermək üçün işə götürənlərin sayı da günbəgün artır. Burada çox aktivlik var. İstər dövlət orqanlarından, istər digər qeyri-dövlət orqanlarından. Burada xüsusilə xidmət sahəsi çox aktivdir. Xidmət sahəsində artıq 400-dən çox vakansiya yerləşdirilib. Sənaye də burada aktivdir. Kənd təsərrüfatı və digər sektorlarda burada aktivliyi nümayiş etdirirlər. Məşğulluq marafonuna qoşulan istər dövlət, istər qeyri-dövlət təşkilatları çox əminliklə və həvəslə qoşulurlar bu marafona. İşsizlik həm onların mənəvi vəziyyətinə, psixoloji durumuna, həm də maddi vəziyyətinə mənfi təsir göstərir və biz bütövlükdə dövlət və cəmiyyət olaraq qazilərə, ümumiyyətlə Azərbaycan cəmiyyətində çox yüksək dəyər verilir. Həqiqətən də belədir. Biz gündəlik həyatımızda insanların münasibəti ilə rastlaşırıq, görürük ki, onlara qarşı hansı səmimi münasibətlər var və bütün cəmiyyət qazi və şəhidlərə özlərini borclu bilir və qazilərin işlə təmin olunması da prioritet bir mövzudur, bir daha deyirəm və bu istiqamətdə irəli sürülən, istənilən təşəbbüs də cəmiyyət tərəfindən bir mənalı olaraq dəstəklənir və hamı buna müsbət yanaşır. Bilirsiniz, dövlət qaziləri işlə təmin etməkdə maraqlıdır ilk növbədə və dövlət üçün bu çox önəmli bir mövzudur. Sadəcə olaraq dövlət müəssisələrində, dövlət qurumlarında kifayət edəcək qədər iş yeri yoxdur bütün qaziləri təmin etmək üçün. Hər bir qazi dövlət işində işləyə bilməz. Ona görə bu məsələdə özəl sektor maraqlı olmalıdır. Özəl sektor bu həm bir din xadimi olaraq demək istəyirəm. Allah yanında da böyük bir savab işdir və minnətli bir işdə deyil. Biz borcumuzu yerinə yetiririk. Eyni zamanda da bir vətəndaş olaraq bizim borcumuzdur. Bunu bir borc kimi dəyərləndirməli və bu kimi marafonlarda ilk növbədə iş adamları, özəl sektoru təmsil edən insanlar fəal iştirak etməlidirlər. Yəni bu onların cəmiyyət tərəfindən də onların bu işinin rəğbətlə qarşılanmasına səbəb olacaq. Həm də ki onsuz da əgər işçi tələb olunursa, onsuz da hansısa bir işi bir iş görülməlidirsə və boş yerlər varsa, bu işi qazilər görsə daha yaxşı olar. Hər bir halda bütün dövlət qurumları ilə yanaşı özəl sektorun nümayəndələri bu məsələyə düşünürəm ki, ciddi yanaşmalıdırlar və çox məsuliyyətli yanaşmalıdırlar. Bu, onların hər birimizin vətəndaşlıq borcumuzdur. Millət vəkili Vüqar Bayramov isə qeyd etdi ki, hər iki tərəfin haqqının qorunması üçün mütləq şəkildə işçi və işə götürən arasında müqavilə imzalanmalı və münasibətlər əmək müqaviləsi əsasında həyata keçirilməlidir. Özəl sektor nəsihə itibarı ilə vətəndaşlarımız üçün iş yeri yaradır və həmin işlə təmin olunan vətəndaşlarımız əmək müqaviləsi nəzərdə tutulan razılaşdırılmış prinsiplərinə uyğun olaraq öz iş fəaliyyətlərini həyata keçirirlər. Təbii ki, bir sıralarda qazilərimiz, beləcə də şəhid ailələrinin üzvlərinə xüsusi dəstəyə ehtiyac olur, mənəvi dəstəyə ehtiyac olur. Bu, təbii ki, hər bir vətəndaşımızın belə bir mənəvi dəstək həyata keçirməsi vacibdir, o cümlədən təbii ki, özəl sektorda sahibkarlar tərəfindən. Bütün bunlara yanaşı, təbii ki, əmək müqaviləsi nəzərdə tutulan şərtlər və razılaşdırılmış qaydalara uyğun olaraq əmək qanunvericiliyinin prinsiplərinə əsasən əmək münasibətlərinin formalaşması vacibdir. İşə götürən artıq məşğulluğu təmin edir, iş yeri yaradır və təbii ki, işlə təmin olan vətəndaşımız da əmək qanunvericiliyinə uyğun olaraq həmin işdə müəyyənləşmiş öhdəlikləri yerinə yetirməsi də olduqca vacibdir. Bugün onların əvvəlki həyatlarına inteqrasiya və adaptasiya olunmaları üçün ən vacib amillərdən biri yeni iş yerləri ilə təmin olunmalarıdır. Bunu biz yox, elə müharibədən sonra işlə təmin olunan vətən müharibəsi iştirakçıları qazilərimiz deyir. Bizim rayonumuz üzrə məşğulluq idarəsi var. Oraya yaxınlaşdım, sənədlərimi təqdim elədim. Sənədlərimi verdim ki, yəni bu işlə bağlı
mənə köməkli göstərəsiniz. 7 yanvar 2020-ci tarixdə Cənab Ali Başqanının sərəncamı ilə yeni yaradılmış şöbə var. Vətən müharibə iştirakçı icra orqanlarında. Həmin şöbədə böyük məsləhətçiyəm. Hansı ki, bu döyüşlər zamanı iştirak edilmiş qazilərin, sonra şəhid ailələrin hansı problemlərin maraqlanmaq üçün, onları istiqamətləndirmək üçün bu şöbə yaradılıb və indi bu dəqiqədə hansısa bir tədbirlərdə, şəhid ailələrində olan tədbirlərdə qazilərin məsələsi elə bir çətinlik çəkirlər işlə təmin olunmağına bağlı. Elə bir şeylərin, yəni şöbə olaraq biz onlara köməkli göstəririk. Qazilər, məsələn, getdi, elə qazilər də var ki, döyüşdən əvvəl hansısa bir şirkətdə, hansısa bir manufaktura deyək, hansısa bir yerdə işləyib. İndi o döyüşdən gəldikdən, qayıtdıqdan sonra onun elə bir ki, vakansiya olduğu yer doldurdu, yəni o iş tapa bilmir. Və o psixoloji olaraq ona təsir edir. Ona görə bir təklif mi deyim, yəni bir hansı ki şirkətlərə, hansı ki firmalara ki, həmin o qazilərin yenidən işə salınması üçün, yəni onları təmin etsin. Özümdən misal gətirəm, mən Qarabağ qazisiyəm, ikinci qrup əliləm. Bu mənim işləməyim mən özümə vacibdir. Həm stres atmaqdır, həm qazanc mənbəyidir, həm cəmaatın içində olmağımdır. Əlillərin bərpa mərkəzində işləyirəm, rehabilitasiya mərkəzində, qazanxanada işləyirəm, operator vəzifəsində. İşimdən də razıyam, çox şükür Allah, tək qolumdan da olsa, bədənimizə zədəli də olsa işləyirəm. Aləmə çörək pul aparam, pensiyamı alıram, dolanışığımı yaxşıdır, şükür Allah. Bugün sabah dövlət, evimiz, maşınımız, hər bir şeyimizdə təmin olunacaq, qolumuza kimi. Buradan özəl sahibkərlərə, dövlət məsələlərinə, yəni müraciətim var ki, biz qaziləri, yəni işlə təmin eləsinlər. Onlardan ancaq işə qəbul eləmək, yəni xahiş olunur. Nə tələb olunmur, xahiş olunur. Sadəcə yəni işə qəbul eləsinlər. Mənim qazi yoldaşlarım var ki, neçə dəfə məsələ yaxınlaşıb, yəni ələ boş qayıdıblar. Yəni bizim işləməyimiz vacibdir. Bizim cəmiyyətə qarışmağımız, bizim pul qazanmağımız, əvvəlki vəziyyətimizə qayıtmağımız bizə vacibdir. Yəni burdan onlara səslənirəm ki, yəni bizim şəhid ailələrinin üzvləri var ki, işsizdir, ailəsində dolanışıq çətinliyi var. Qazilər var ki, işsizdir, qoluna görə, ayağına görə işləyə bilmir, oturaq bir vəziyyətdə işləyə bilər, kompüter arxasında, sənət-sünət işində işləyə bilər misal üçün. Müsahiblərimizin dediyi kimi, bu aksiyada fəal iştirak etməklə vətən uğrunda döyüşlərdə şəhid olmuş qəhrəmanlarımızın yaxınlarına və sağlamlıqlarını qurban vermiş qazilərimizin məşğulluğunun təminatına dəstək, eyni zamanda stimul vermiş oluruq. Bu gözəl qələbəni bizə bəxş eləyən, Allah rəhmət eləsin, şəhidlərimiz var, onların ailə üzvləri. Eyni zamanda müharibədə müxtəlif dərəcəli bədən xəsarəti olan yaralılarımız var, qazilərimiz var. Biz bundan sonra artıq onlar üçün nələrsə eləməliyik. Bu bizim eyni zamanda dediyim kimi şirkətimizin bir missiyası kimi artıq bizdə formalaşıb. Biz onsuz da, yəni sırf şəhid ailələri və qazilərimizlə bağlı müəyyən işləri görürdük. Amma Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən Məşğulluq Marafonu adlı belə bir layihə başlayanda biz böyük məmnuniyyətdən bu işdə iştirak eləmək istədik. Dediyim kimi, hər zaman dövlətimizin yanındayıq, hər zaman onların həyata keçirdikləri layihəyə dəstək olmaq istəyirik. Məlumdur ki, bu layihə də məhz şəhid ailələrinə və eyni zamanda qazilərə yardım məqsədilə, yəni onların məşğulluqla təmin olunması üçün onlara iş tapılması ilə bağlı bir layihədir. Biz böyük məmnuniyyətlə onlara müraciət elədik və artıq Dövlət Məşğulluq Agentliyinin elektron portalına biz vakansiyalarımızdan bağlı elanlarımızı yerləşdirmişik. İlkin mərhələdə biz artıq 15 vakansiyamızı deməli elektron portala daxilləmişik və böyük məmnuniyyətlə yenə dediyim kimi Dövlət Məşğulluq Agentliyi tərəfindən göndərilən və göndəriləcək həm şəhid ailələri yaxınlarına, eyni zamanda qazilərimizin işlə təmin olunmasında bütün köməkliyimizi göstərəcəyik. Marafon çərçivəsində növbəti işlə təmin olunan qazimiz Qurban Abbaslıdır. Qurbanın 24 yaşı var. Azərbaycan İqtisad və Türkiyənin Hacettepe Üniversitetlərində təhsil alıb. Müharibədən qayıtdıqdan sonra iş tapmaqda çətinlik çəkən Abbas Qurbanlı nəhayət məşğulluq xidmətinə müraciət etmək qərarına gəlib və məşğulluq marafonu ona Dost İş Mərkəzindəki hazırki işini qazandırıb. Təbii ki, düşünürdüm ki, iş tapmaq biraz çətin olacaq, amma məşğulluq mərkəzindən zəng etdilər və məşğulluq marafonu çərçivəsində mənə dəvət etdilər və Dost İş Mərkəzinə yönləndirdilər.
Dost İş Mərkəzində bir həftəlik təcrübə və sınaq mərhələsini keçirdikdən sonra artıq rəsmi olaraq burada işləməyə başladım, baş mütəxəssis vəzifəsində. İş qrafikim mənə tam uyğundur və düşünürəm ki, digər fəaliyyətlər üçün də kifayət qədər vaxtım qalır. Kollektiv ilk gündən çox səmimi davrandı məndə. Mən işə qəbul olunduqda hər şöbədə bir müddət vaxt keçirdim işi ümumi şəkildə öyrənmək üçün və hansı şöbəyə getdimsə çox yaxşı qarşıladılar və çox rahatça mənə işimi öyrətdilər. Ən önəmli məsələ bugün Azərbaycan cəmiyyəti üçün ən önəmli məsələ mənim üçün bundan birinci heç nə yoxdur və ola da bilməz. Bu barədə düşünmək belə istəmirəm. Bugün qazi ailələrimiz, şəhid ailələri ən önəmli prioritet məsələdir. Çox önəmlidir. Çünki bugün əgər biz burada oturmuşuqsa, bir-birimizdən danışırıqsa, bugün Azərbaycan torpaqlarının azad olunması haqqında danışırıqsa, bütün bunlara görə ilk öncə əskərlərimizə minnətdarıq. Bugün iş adamlarının ən ümdə borcu Azərbaycanın azadlığı, Azərbaycan adlı məmləkətin məmləkətinin bütövlüyü uğrunda canından, qanından, nəfəsindən, sevdiklərindən bəzilərin hətta, sevdiyi evlərindən, obalarından olmuş insanlar və yaxud da ki, o yolda canını müəyyən mənada xərcləmiş insanlara yardım etməkdir. Və mən düşünürəm ki, bütün iş adamları bu layihəyə qoşulsalar, bu marafona qoşulsalar, nəinki qoşulsalar. Onlar buna qoşulmağa məcbur, həm də məhkumdurlar. Çünki onlar bizim bugünkü həyatımızın, məmləkətimizin həyatının qarantıdırlar. Bu mütləqdir, bu vacibdir, belə də olmalıdır. Dövlət Məşğulluq Agentliyinin sədr müavini Cəmaləddin Quliyev bildirdi ki, işə götürən tərəfindən daxil edilən vakansiyalar məşğulluq xidmətlərinə müraciət edən qazi və şəhid ailəsi üzvlərinin ixtisas və bilik bacarıqlarına uyğun şəkildə bölünür. Qeyd edim ki, artıq daxil olan vakansiyaların da əmək haqqı göstəricilərinin də onun qradasiyası müəyyən olunub və həmin artıq 4-5-ə yaxın 1500 manatdan yuxarı olan əmək haqqı 1500 manatdan yuxarı olan vakansiya var və 300-600 arası olan vakansiyalar daha çox üstünlük təşkil edir, bu 90%-ə qədərdir və 600-dən 1200-ə qədər vakansiyalarda demək olar ki, 10%-ə qədər də həmin vakansiyalardır. Burada istər ali təhsilli, istər orta təhsilli, istər orta ixtisas təhsilli, peşə təhsilli bizim vətəndaşlarımız müraciət edə bilərlər. Hər bir vətəndaşa uyğun olaraq, onun bilik bacarına uyğun olaraq vakansiyalar mövcuddur. Yəni, burada vətəndaşlara xüsusilə müraciət eləmək istəyirəm ki, hər kəsin, yəni ali, orta ixtisas, peşə və ixtisası olmayan insanlar üçün vakansiyalar mövcuddur. Məşğulluq haqqında qanuna uyğun olaraq həmin vətəndaşlar bizim məşğulluq alt sistemində həmin vakansiyalara müraciət edərək, yəni bizim vasitəmizlə həmin işlə təmin ola bilər. Millət vəkili Bəhruz Məhərəmovun sözlərinə görə isə dövlət qurumlarında məhdud sayda yerlər olduğundan özəl şirkətlər də bu prosesdə geniş iştirak etməlidir. Qazilərin və şəhid ailələrinin cəmiyyətdə müvafiq işlə təmin olunması, onların xüsusən qazilərin cəmiyyətə reabilitasiyası üçün iş yerləri özlərinin öz dolanışıqlarını müəyyən etməsi, hansısa asıllıqlardan azad olması vacibdir. Bu mənada mən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Dövlət Məşğulluq Agentliyinin başlatdığı məşğulluq marafonunu mühüm vasitə hesab edirəm və bütün sahibkarlarımızı, bütün imkanı olan, iş yeri olan və iş sahibi olan bütün işverənlərimizi bu prosesdə fəal iştirak etməyə çağırıram. Hər bir qazi, hər bir şəhid ailəsi bizim üçün, bizim cəmiyyət üçün əmanətdir. Onların özlərinin öz ayaq üstlərində durmaları üçün, onların evlərinə dövlət yardımı və yaxud hansısa digər şəxslərin, xeyirsevər insanlarımızın yardımlarından daha çox özlərinin qazanclarını aparması daha əzizdir onların özlərinə. Bu mənada biz onlara dəstək olaq, onlar həm ailələrinin, özlərinin dolanışığını təmin etsinlər, eyni zamanda dövlətimiz, cəmiyyətimiz üçün faydalı, yararlı işlərin görülməsində birbaşa iştirak etsinlər.
Qeyd edək ki, layihə çərçivəsində stimullaşdırıcı yeniliklərin həyata keçirilməsi də nəzərdə tutulub. Bu yöndə hazırda təkliflər planı hazırlanır. Məşğulluq tədbirləri bununla yekunlaşmır. Ümumiyyətlə, post-müharibə dövründə 23 mindən çox şəxsin məşğulluğu təmin edilib. Onlardan 6400-dən çoxu qazi və şəhid ailəsi üzvləridir. Bu isə obyektivdə sizə çatdıracağım son məlumat idi.